Salam dostlar, hər kəs xoş gördük. Toyuqlar və cüzələr kanalından hər kəsə salamlar. Dəyərli izləyicilərimiz, bugün istəyirəm sizə bir video çəkim. Çoxdan da bir video paylaşmırdım. Çalışdım ki, bütün cüzələrimizi bıraxım həyətə. Bir xeylan müddət keçib. Hansılar böyüyüb, hansılar böyüməyib. Onlara bir daha yaxından diqqət eləyək. Məsələn, arxadakılar gördüyünüz. Digərləri, bunlar daha digərləri, bunlar maşallah olsun, bu çəkildə olacaq, çox gözəl çıxıb bura dostlar, qaralar avstralopdur, qaçırlar, digərləri, böylər balacılığın yerini zəbd edib, cüzələrin yemini yiyib, çünki artıq bunlar buğda yarmasına keçir. Dostlar, bunlar isə bizim 10 günlük cüzələrimizdir. Tam bu günləri tamla 10 günlükdür. Bəli. Yəqin ki, hər kəs görür bunu. Dəyərli izləyicilərimiz, bugün mən sizlərlə nəyi paylaşmaq istəyirdim? Bugün cüzələrə Baykoksun verilmə qaydasını sizlərlə paylaşmaq istədim. Nəyə görə? Çünki kommentlərdə də oxuyuram. Hədsiz dərəcədə kommentlər çoxdur. Yəni, cüzə nəcisinin çıxmağı, cüzənin büzüşüb qalmağı. İndi mən sizə bir cüzə göstərəcəm. Artıq, baxın, ekranda da görürsünüz siz bu cüzəni. Bu, koksidioz xəstəliyinin həm daşıyıcısı, həm də artıq bu xəstəliyə yoluxub. Əgər sizdə də bu cür formada cüzə varsa, biliniz ki, koksidiozdur, nəcisi də qırmızımtıldır. Yanına getdikcə, bəli, az olsa reaksiya verir. Amma dostlar, bunda koksidioz xəstəliyi var. Biz inşallah bunu müalicə eləyəcəyik. Nə cür müalicə eləyəcəyik? Allahın izni ilə bunu sizlərlə paylaşacağım. İlk öncə bizə təbii ki 1 litr su lazımdır və Baykoks adlı dərman lazımdır. Hansı ki Baykoksun özü, belə deyilir, konkret özü lazımdır. Yəni dostlar, çalışın. Şeyləməyin, yəni bir çox insanlar yazır ki, amprolium olar. Əslində olar, amma amprolium o dərəcədə də güclü effektini göstərməyəcək, dəyərli izləyicilərimiz. Yəni amprolium, maşallah olsun, aktivdirlər, üstümüzə gəldilər. Bu, biz siz nə görəyək dostlar? Bunun burada sevimli yeməyi var, ona görə. Nəysə, Baykoks. Dostlar, çalışın Baykoks verin, çünki Baykoksun özü cücələrdə olan qanlı ishal və eyni zamanda cücənin belə deyək də bağırsaqlarında olan koksit parazitlərini tez bir zamanda aradan qaldırır. Ekranda da görürsünüz. Mən daha yaxından yaxınlaşdım. Baxın, bu cüzəmiz artıq koksidioz xəstəliyinin daşıyıcısıdır və biz bunu tez bir zamanda sağaltmalıyıq ki, digər cüzələrimizə də bu keçməsin. İndi isə getdiyi dostlar, burada biz nə eləməliyik, nə iş görməliyik, necə eləməliyik? Yəni, bunların hamısını mən diqqətlə çatdırım. Adətən 1 litr suya 1 qram qatırlar. Bəzi hallarda 1 litrə 2 qram qatanlar var və bəzi yerlərdə, belə deyək, 1 litrə, nə bilim, 2 qram yarım da qatırlar. Baxın dostlar, əgər istədiyiniz effekti almaq istəyirsinizsə, suyu, belə deyək də, şor-xor-şor bir dənə iki qaba doldurub ağzına kimi də Baykoksu verin. Yəni, bu cür formada etməyin. Çünki heyvan içə biləcəyi qədər də cüzəlin keyfiyyətdə olsun. Az olsun, təmiz olsun. Yəni, bu cür formada olsun. Yəni, inşallah ki, sizlərdən də bu effektivliyini görəcəksiniz. Bəli, çox insanlar bəlkə də indi bu videoya baxırdı. Əşi, mən Baykoks verdim, heç bir effekti olmadı, nə bilim, nə olmadı. Burada xüsusi diqqət yetiriləcək nə var? Xüsusi diqqət yetiriləcək bir nüans var. Təbii ki, baytarlar sizə deyəcək ki, 1 litr suya 1 qram. Yəni, 1 litrə 1 qram və yaxud da 1 litrə 2 qram qatın. Dəyərli izləyicilərim, siz bu suyu 1 litr etməyin. Elin bu cür formada 800 qram və yaxud da 850 qram. Heç 1 litr deyil bu. Yəni, 700 qram və yaxud da, nə bilim, 750 qram. Baxır o sizin qədərinizə. Ona uyğun olaraq siz fərz ediniz ki, 1 litrdir, amma faktiki tam 1 litri etməyin. 1 litrdən az eləyin, həm 800 eləyin, 900 eləyin, 700 eləyin, yarım litr də olmaz. Yəni, çalışın 700 qramdan çox olsun və buna, yəni 700 qrama, 800 qrama 1 qramını tam olaraq əlavə eləyin. Təbii ki, indi biz müalicəvi metodla, yəni müalicə edirik, çünki artıq cücəmizdə gördüyünüz kimi koksit hüceyrələri aşkar olunub
və bu tez bir zamanda digər sürüyə də yoxsa yayılacaq. Bunun qarşısını alınması üçün mən ekranda gördüyünüz bu ekranda gördüyünüz 800 gramlıq suya tamamilə 2 gramın hamısını qatacağam 800 gram suya. Bu bizi imkan verməyəcək. Hə. Baxın dostlar, 2 gramını baxın necə ağır-ağır gedir. Yəni var original Bicox dostlar, var Padelka Bicox. Yəni bu şeylə diqqətli olun. Original Bicox baxın bu cür formada. Çətin, çox çətin. Bax mən burada var gücümlə sıxıram. Damcı-damcı çıxır dostlar. Damcı-damcı gedir. Görürsüz? Var gücümlə sıxdıqdan sonra yəni çox ağır getməlidir. Yəni yağlı dərmandır deyə ona görə. Ekranda gördüyünüz bu suya biz 2 qram Bicox məhlulunu əlavə edirik və daha sonra bunu yaxşı-yaxşı qarışdırırıq. Yaxşı-yaxşı qarışdırırıq ki, cücələrimiz tam olaraq sağalsın. Belə, dəyərli izləyicilərimiz, istədim sizlərlə bu videoroliki də paylaşım. Bir sıra dəyişikliklərimiz oldu. Ekranda gördüyünüz bizim bramalarımız bura köçdü. Digər qırmızı Kuzinska Yubileyna xoruzum var idi. Onu kəsdim. 4 kilo 700 ət məhsulu verdi və bu da mənim üçün çox qan etdi. Və eyni zamanda artıq 10 balaları olduğuna görə mən də ehtiyac görmədim ki, o xoruzu ekranda görürsünüz yuxarıda balaca cücələrimiz, aşağıda Kuzinska Yubileyna cücələrimizdir. Dəyərli izləyicilərimiz, keçək əsas məsələyə. Artıq böyük cücələrimi mən bu hində saxlayıram. Ekranda da görürsünüz. Tamamilə səliqəli, avtomatik suluq. Divarlar əhəngli formada. Yəni yer, saman. Az da artıq buğda da qatıram yemlərinə. Buğdadır, arpadır. Və təbii ki, sol tələsidir bu, dostlar. Artıq tələ atıb, atdığına görə yenidən quraşdıracaq. Yəni məndə bəzi yerlərdə deşiklər olduğuna görə dəyərli təbii ki, yəni sollar, sol deməyək, solun balası deyək. Yəni arada sırada gözümə dəyir, balaca formadadır. Ona görə bu cür formada mən sol tələsi qoymuşam ki, onları yaxalayım. Dəyərli izləyicilərimiz, bu da Kuzinska Yubileynayanın 40 toyuğu. Və bu da çıxmış cücələrimiz. Altına yadımda deyil, dəyərli izləyicilərimiz, Allah şahiddir, yadımda deyil neçədən yumurta qoymuşdum. Amma onu bilirəm ki, yumurtalarımın hamısını çıxardıb. Baxın, bu artıq çartlayıb, inşallah bundan çıxacaq, içindən səslər gəlir. Maşallah olsun, bu da çartlayıb, ekranda görürsünüz. Və bizim balaca minnoşlarımız haradadır? Ay, toyuq, ay, maşallah. O zaman altına... Dəyərli izləyicilər, ancaq 40 pipi toyuğun yumurtalarını yığmışam. İndi bu haqda olu yaxşıdır, çox agresivdir. 40 pipi toyuğun yumurtalarından yığmışam, dəyərli izləyicilər, ancaq 40 pipi. İndi deyəcəm, bu cins nə cinsidir, nəyə görə 40 pipi adlanır və eyni zamanda bunun özəlliyi nədədir. Bunların hamısını sizlərlə paylaşacağım, dəyərli izləyicilərimiz. Baxın, maşallah olsun, yavaş-yavaş çıxırlar. Biraz biz üzüldü sanki. Sizlərə göstərmək üçün biraz... Ay, maşallah olsun. Dəli zəyə, hamısı 40 pipi idi. Hamısı. Yəni, burada bir dənə tək pipi cücə yoxdur. Hamısı 40 pipi idi. Allahın izni ilə bunları böyülüyünü və verimliliyini sizlərə paylaşacağım. Mən çox sirli bir məlumat bilirəm 40 pipi toyuqları haqqında. İnşallah onu da sizlərlə paylaşacağım. Bu qədər dəyərli izləyicilərimiz, Toyuqlar və Cücələr kanalına yenə də həmişə olduğu kimi sizlərlə yeni informasiyalar, yeni məlumatlar paylaşırıq və növbəti videolarımızda ekranda gördüyünüz koksidioz xəstəliyinə tutulmuş cücənin halını göstərəcəm və eyni zamanda digər cücələrimizin də inkişafını sizlərlə paylaşacağım. Sağ olun, var olun. Kanalımıza abunə olmağı unutmayın.